Miri Regev İsrail dövlətinin prezidenti İshak Herzog'un salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını İsrailin dövlət başçısına çatdırmağı xahiş etdi. Görüşdə Bakıda keçirilən COP29'un əhəmiyyəti vurğulandı, iqlim dəyişmələri ilə bağlı məsələlərin müzakirəsi baxımından bu tədbirin önəmli olduğu qeyd edildi. Miri Regev COP29'un yüksək səviyyədə təşkilinə görə təbriklərini çatdırdı. Söhbət zamanı iki tərəfli münasibətlərə dair fikir mübadiləsi aparıldı.